Həzrət Əlinin fəziləti haqqında. Əli şəms-i şərəf, şir-i xudadır. Əli bəhr-i kərəm, mir-i hüdadır. Əli simai haqq, ruhi vilayət, səxavət mədəni eyni səxadır. Nizam-ı xilqətdə mənay-ı bəyin, Əli nur-i zəmin, nur-i səmadır. Məqam-ı silmidə təslim-i mütləq, o mövla fatih-i qal-u bəladır. Həqiqət məzhəri əbd-i həqiqi, təriqul həddə arifdir, fənadır. Əli məşuq-i Rəbb, mövlud-i Kəbə, kəmal-i lütfüdür, məhz-i ətadır. Əli Faruq, miyan-ı haqq o batil, fəna fillahüdür, haqqa fədadır. Verən soft duası ərşə zinət, səfai səcdəsi eyni sənadır. Adı məzlum-i tarix o zamanə, özü şərh-i hədis-i mənbəkadır. Əli şərti qəbul-i zöhd o iman, vücudi məfxəri al-i əbadır. Əli məhz-i rıza, dəryai rəhmət, sədaqət məxzəni, kan-i vəfadır. Əbül-Eytam o yar-ı müstəməndan, İmamül müttəqi, müşkül güşadır. Yapış Seyyid Əlinin damənindən, vilayət daməni rəmz-i bəqadır.